Salam, hər vaxtınız xeyir olsun. Bu dəfə istəyirəm ki, sizinlə vaxtın idarə edilməsindəki çox vacib məsələlərdən biri prioritetləşmədən danışaq. Faktiki olaraq biz hər birimiz deyirik ki, biz işlərimizi çox yaxşı prioritetləşdirə bilirik və bu barədə heç bir sıxıntımız yoxdur. Amma mən də təbii ki, sizin dediklərinizə işıq tutmağa çalışacağım. Məqsədim odur ki, sizliyi mənli düşünək görə ki, doğrudan da prioritetləşməni nə dərəcədə effektiv və yaxşı şəkildə həyata keçirə bilirik. Təbii ki, sizin 3 aylıq iş təcrübəniz olsun, 3 illik, 30 illik fərqi yoxdur. Nə qədər təcrübəmiz olur olsun, bizim rəhbərlərin bizdən gözlədiyi çox vacib bir məqam var. Biz işlərimizi nə qədər prioritetləşdirə bilirik. Eyni zamanda şəxsi həyatda da bizim ailə üzvlərimizin, bizim dostlarımızın bizdən gözlədiyi nə dərəcədə yaxşı prioritetləşdirmə bacarıqlarımızdır. Və burada təbii ki, bir neçə məqam var, hansı ki istəyirəm ki, bu məqamları sizlərlə paylaşaq, müzakirə edək. Birincisi, prioritetləşmədə olduqca vacib məsələ odur ki, biz konkret işlərin siyahısına sahib olaq. Bəzi insanlar deyir ki, bu mənim üçün prioritet məsələdir. Amma baxsaq, həmən insan demək olar ki, qarşısında heç bir siyahı yoxdur və həqiqətən də bu bəzən sözdə olan prioritet məsələdir. Amma nə qədər ki, bizim konkret olaraq görəcəyimiz işlərin siyahısı qarşımızda olur və çox sadə, hətta vərəqin üzərində nəyəsə biz daha fərqli qələmlə yazırıqsa və yaxud da mobil telefonda, hansısa tətbiqdə onu biraz fərqli rənglə yazırıqsa, dərhal bizim yadımıza düşür və eyni zamanda vaxtın idarə edilməsi elə bir məqamdır ki, burada sadəcə olaraq yazı pozisiyası yox, burada bax düşüncə tərzi çox vacib rol oynayır. Prioritetləşmədə digər vacib bir məsələ bizim üçün vacib olanların, nə ki bizim üçün çox vacibdir, nə ki bizim üçün əhəmiyyətlidir, bu barədə biz digərləri ilə vaxtaşırı ünsiyyət qurarkən onları məlumatlandırmalıyıq. Yəni, mənim ailə üzvlərim, mənim iş yollaşlarım, mənim rəhbərim, əgər nəyin iş prosesində və yaxud da şəxsi həyatda mənim üçün prioritet olduğunu bilmirsə və mən bunu vaxtaşırı onunla birgə müzakirə etmirəmsə, aydın məsələdir ki, istər-istəməz digər insanların bizdən fərqli gözləntilər ola bilər. Bir də burada çox önəmli bir məqam var, bəzən çox rahatdır demək ki, gedək işlərimizi prioritetləşdirək. Çünki sizin çalışdığınız təşkilatda, işlədiyiniz layihədə və yaxud da elə şəxsi həyatınızda işlər sadəcə sizin işlərdir. Bəzən bu birgə işlər olur, bəzən deyək ki, sizin rəhbərinizin özünün də hansısa prioritet siyahları olur. Bəzən ola bilsin ki, həmən şirkətdə yeni başlamışsınız və şirkətin özünün də prioritet hesab etdiyi məqamlar olur. Ona görə də mən çox tövsiyə edərdim ki, əgər bununla bağlı bir sıxıntı varsa, bununla bağlı bir çətinlik varsa, çox-çox tövsiyə olunur ki, digərləri ilə məsləhətləşib nələrin daha prioritet olduğunu da birgə müəyyən edəsiniz. Ümumiləşdirsək, prioritetləşmə dediyimiz kimi çox vacibdir. Bu o demək deyil ki, biz dəfələrlə desək ki, filan məsələ mənim üçün prioritetdir. Biz bunu doğrudan da prioritet olaraq həyatımızda hiss edirik. Prioritetləşmə sadəcə kağız üzərində deyil, bu eyni zamanda düşüncə tərzi ilə bağlıdır və mən xüsusilə vurguladım ki, əgər prioritetləşmədən danışırıqsa, biz gərək müəyyən bir iş siyahısına sahib olaq, orada ən vacib məqamları özüm üçün qeyd eləyək. İkinci məqamı mən vurguladım ki, bizim üçün nələrsə prioritetdirsə, kimsə imtihana hazırlaşırsa, kimsə aylıq hesabatı hazırlayırsa, kimsə hansısa vacib bir müştəri üçün təqdimat üzərində işləyirsə, bunu gərək biz həmkarlarımızla, yaxınlarımızla, ailə üzvlərimizlə paylaşaq və nəhayət üçüncü məqam, heç də hər kəs prioritetləşməni bacarmır. Ona görə də çalışmaq lazımdır ki, işlədiyimiz yerdə həmkarlarımızla, ailə üzvlərimizlə, yaxınlarımızla da məsləhətləşək nəyin, xüsusən də birgə işlərimizdə nəyin vacib və əhəmiyyətli olduğunu birgə razılaşdırdıqdan sonra onun prioritet siyasını özümüz üçün müəyyən edə bilək. Belə, ümid edirəm ki, bu videoya baxmaq da sizin üçün prioritet idi.